Ermənistanın yarası təzədir. Müharibədə məğlub olduğunu hələ də başa düşə bilməyib. Diaspora və erməni mətbuatını izləyəndə bu müharibənin nəticələrini hələ də başa düşmədiklərini anlayırsan, Kanal 13 xəbər verir ki, bunu Milli Azad açıqlamasında Türkiyənin general mayoru Osman Qazi Kandemir deyib. General bildirib ki, Azərbaycan hərbiçiləri bölgədə sülhün və sabitliyin davamlılığını təmin etməyə çalışacaq. ATƏT-in Minsk qrupunu yenidən hərəkətə gətirmək və Qarabağ torpaqlarını Azərbaycandan almaq istəyənlər var. Bunların baş verməsi artıq vacib deyil. Bu cür çıxışlar susturulacaq. Ermənistan dövləti hələ də daxili sabitliyini tapmayıb. Ölkədə hakimiyyət uğrunda gedən siyasi çəkişmələr, prezident, başnazir və başnazir ordu arasındakı çəkişmələr ölkədə daha da qeyri-sabit vəziyyət yaradır. Belə bir vəziyyətdə məcara axtaranlar ola bilər. Bu səbəbdən də Azərbaycan Silahlı Qüvvələri hazır vəziyyətdə Ermənistan sülh müqaviləsinə imza atana qədər baş verə biləcək hər hansı bir terror hadisəsinin qarşısını almaq məqsədi ilə prosesləri diqqətlə müşahidə edir. Bu səbəbdən keçirilən iri miqyaslı təlimlərin və şəxsi heyətin hazır vəziyyətə gətirilməsi çox düzgün qərardır. Azərbaycan hərbiçiləri Ermənistandan qaynaqlanan təhdid və təxribatların qarşısını alaraq sülhün və sabitliyin davamlılığını təmin etməyə çalışacaqlar. Bu addımın da uğurlu olacağına inanırıq.